Bir şehir var bu filmde. Bir şehir var. Onu kuran, onu yaradan halkın beyninde, yüreğinde. Öyle bir şehir ki hiçbir şehir onun kadar talanmayıp mahv edilmiyor. Öyle bir şehir ki onun etnik manzarası son 200 yıl ərzində dəfələrlə dəyişikliyə məruz oldu. Roma'dan da qədim olduğu iddia edilən şəhərdə bugün bir məsciddən savayı yaşı 200 ildən artıq olan tarixi memarlıq abidəsi qalmıyor. Və nəhayət onu quran xalq bütünlüklə bu şəhərdən didəlik saldı. Amma tarixi həqiqəti yaddaşlardan silmək, yox etmək mümkün deyil. Bu şəhəri unutmaq mümkün deyil. Azərbaycanın qədim mədəniyyət mərkəzlərindən biri olan İrəvan şəhəri. Bərəkətli torpaqlar, bol sulu çaylar, zəhməti ilə xoşbəxt yaşayan insanlar, məscidli, bazarlı, hayküylü bir şərq şəhəri təsəvvür edin. Qonaqpərvərliyi və zənginliyi ilə ad çıxaran Azərbaycan şəhəri. İrəvan şəhəri Ağrı vadisinin, hazırda Ararat adlandırılan vadinin şimal-şərq hissəsində yerləşir. Dəniz səviyyəsindən təqribən 900 min metr yüksəklikdədir. Bu şəhərin adı orta əsr mənbələrində Rəvan, İrəvan, İrivan kimi qeyd edilmişdir. 1827-ci ildə İrəvan xanlığının Çar Rusiyası qoşunları tərəfindən işğalından sonra şəhərin adı Ərivan kimi yazılmış, yalnız 1936-cı ildə Yerivan adlandırılmışdır. Müxtəlif dövrlərdə İrəvan şəhərinin yerləşdiyi ərazi Urartu, Sasani, Ərəb xilafəti, Sacilər, Şəddadilər, Səlcuqlar, Eldənizlər, İlxanilər, Teymurilər, Qaraqoyunlu, Ağqoyunlu, Səfəvilər, Əfşarlar, Qacarlar, Çar Rusiyası dövlətlərinin tərkibinə daxil olmuşdu. Çar Rusiyası süqut etdikdən sonra Azərbaycan Milli Şurasının 29 may 1918-ci il tarixli qərarı ilə İrəvan şəhəri paytaxt kimi ermənilərə güzəşt edilmişdi. Bir sıra erməni tarixçiləri müasir İrəvan şəhərinin adının eramızdan əvvəl 782-ci ildə Urartu çarı 1. Argiştinin dövründə salınmış İrbuni qalasının adı ilə əlaqələndirirlər. Onlar İrbuni qalasının erməni xalqının maddi irsinə aid olduğunu iddia edirlər. İrbuni qalasından aşkar olunmuş Urartu kitabəsində isə məlum olur ki, İrbuni şəhər deyil, məhz qala kimi Urartu çarlığının şimal-şərq ucqarlarında hərbi istehkam məqsədi ilə İrbuni adlı Hurri ilahəsinin şərəfinə inşa edilmişdi. İndiki Yerevan şəhərinə yaxın ərazidə inşa edilmiş İrbuni qalasından tapılan kitabədə nə hay, nə də müasir erməni xalqından bəhs olunmur. Urartular dövrünə aid tapılan mixi yazılardan aydın olmuşdur ki, eramızdan əvvəl 8-ci əsrin 1-ci rübündə Ağrı vadisi Urartular tərəfindən işğal edilənədək həmin ərazi Aza xalqının ölkəsi adlandırılır. 19-cu əsrin 2-ci yarısında Urartu əhalisinin etnik mənşəyini və dilini araşdıran fransız alimi Lenormand və alman dilçisi erməni-şünası Mortman sübut etdilər ki, Urartu dilinin və mədəniyyətinin müasir ermənilərə heç bir aidiyyəti yoxdur. Urartuluların süqutundan Ərəb xilafətinin bərqərar olmasına dək, keçən təqribən 1200 il ərzində
heç bir mənbədə İrəvan adlı yaşayış məntəqəsinin adı çəkilmir. Xilafət dövründə Cənubi Qafqaz əyalətlərinin idarəçiliyi bir qayda olaraq türklərə həval edilmişdi. Erməni yazıcısı Xaçatur Abaviyan yazır ki, erməni yazarları 13-cü əsrin əvvəllərinə dək İrəvan şəhərinin adını heç yerdə çəkmirlər. Abaviyan, İrəvanın adını erməni çarı Yervandın adından götürülməsi və yaxud Nuh peyğəmbərin adı ilə bağlanmasını da cəfəngiyyat hesab eləyərək, bu şəhərin 1441-ci ildən, yəni Qaraqoyunlu hökmdarı Cahan Şahın dövründən məşhurlaşdığını, o dövrdən 1827-ci il Çar Rusiyasının işğalına dək İrəvanın gah İran, gah da türklər tərəfindən ələ keçirildiyini yazır. Hər səhər məscid minarələrindən yayılan azan səsləri İrəvanı oyadırdı. İrəvan yuxudan ayılaraq qapılarını kərvanların, tacirlərin, xanların üzünə açırdı. Fransız səyyahı Jean Chardin 1673-cü ildə İrəvanda gördüklərini Parisdən İsfahana səyahət əsərində geniş təsvir etmişdi. Chardin yazır ki, təxminən 800 evdən ibarət olan İrəvan qalasında ancaq təmizqanlı qızılbaşlar yaşayır. Alman səyyahı Franz Kaspar Schillinger 18-ci əsrin əvvəllərində Nürnbergdə çap olunan Persiyaya və Şərqi Hindistana səyahət əsərində İrəvan şəhərinin daxilində yalnız azərbaycanlıların yaşadığını qeyd etmişdi. Erməni misyoneri İsrail Ori 25 iyul 1701-ci il tarixində 1. Piotr'a təqdim etdiyi məktubunda İrəvan şəhərində cəmi 300 nəfərdən bir az artıq erməninin yaşadığını və onların da ticarətlə məşğul olduğunu qeyd edir. İrəvan şəhəri bütün tarixi dövrlərdə Azərbaycanın zəngin mədəniyyət mərkəzlərindən biri kimi tanınmışdı. Məşhur səyyah və tədqiqatçılardan Tavernier, Jean Chardin, James Morier, Frederic Dubois de Montpere, Övliya Çələbi, Grafinya Praskovya Uvarova, Henry Lynch, Akademik Nikolay Mar və başqaları müxtəlif vaxtlarda İrəvanda olmuş, öz əsərlərində təsvir etmişlər. Məşhur rus fotoqrafı Dmitri Yermakovun 19-cu əsrin 80-90-cı illərində İrəvanda çəkdiyi fotoların böyük bir qismi hazırda Gürcüstan Dövlət Muzeyinin Yermakov fondunda və Gürcüstan Dövlət İncəsənət Muzeyində saxlanılır. Alman incəsənət tarixçisi və arxeoloqu Friedrich Sarre'nin 1897-ci ildə İrəvanda çəkdiyi fotoların bir qismi hazırda Berlin'dəki Dövlət Muzeyinin İslam incəsənəti bölməsində saxlanılır. Əslən İrəvandan olan və xarici ölkələrdə İrəvani təxəllüsü ilə yazıb yaradan onlarla elm və mədəniyyət xadimləri haqqında kifayət qədər məlumatlar mövcuddur. 18-ci əsrdə İrəvan şəhərində anadan olmuş görkəmli Azərbaycan həkimi və alimi Hacı Süleyman Qacar İrəvaninin fars dilində yazdığı Fəvaidül Hikmət, yəni Hikmətin Faydası əsəri nəinki Azərbaycanda, eləcə də Orta Asiyada və İranda böyük şöhrət qazanmışdı. Bu kitab Orta Əsr Əczaçılıq Ensiklopediyası olub, minlərlə yerli dərman bitkisi, qida məhsulları və mineralların müalicəvi keyfiyyətlərindən bəhs edir. XIX əsrdə Qərbi Avropa və Rusiya bədii yaradıcılığının mütərəqqi ənənələri Azərbaycan sənətkarlarının yaradıcılığına da öz təsirini göstərmişdi. Bu, 1825-ci ildə İrəvanda anadan olan 19-cu əsr rəssamlığının görkəmli nümayəndələrindən sayılan Mirzə Qədim İrəvaninin yaradıcılığında öz əksini tapmışdı. O, Azərbaycan dəzgah boyakarlığının banisi hesab edilir. Onun rəsm əsərləri Azərbaycan və Gürcüstanda Dövlət İncəsənət Muzeyində, Sankt-Peterburqda Dövlət Ermitajında nümayiş etdirilir.
Rus tarixçi statisti İvan Şopen yazır ki, İrəvanda gənclərin əksəriyyəti Rudəkinin, Firdovsinin, Ənvarinin, Nizaminin, Caminin, Hafizin, Sədinin və Şərqdə məşhur olan digər şairlərin əsərlərini əzbərdən söyləyərdilər. Hər bir müsəlmanın evində müxtəlif fənlərə, xüsusən də şəriətə aid kitablara bir neçə nüsxədə rast gəlmək olar. 1782-ci ildə İrəvan xanı Hüseynəli xanın dövründə tərtib edilən Hüseynəli xanın divanının yeganə əlyazma nüsxəsi hazırda Ermənistan Dövlət Muzeyində saxlanılır. İrəvan şəhərində formalaşan zəngin ədəbi mühitə məxsus əsərlərin, məscidlərdə və mədrəsələrdə saxlanılan qiymətli əlyazmaların çoxu, İrəvan qalası uğrunda gedən döyüşlər zamanı itib batmış və məhv edilmişdi. Erməni tarixçisi Tatevos Akopyanın yazdığı kimi, İrəvandakı məscidlərdən Azərbaycanlara məxsus qiymətli əlyazmalar toplanılaraq, Ecmeddin kilsəsindəki əlyazmalar fonduna təhvil verilmişdi. Bu əlyazmalar indi də həmin fondda elmi ictimaiyyətə qapalı şəkildə saxlanılmaqdadır. Azərbaycan dilinin zənginliyi, poetikliyi, İrəvan xanlığının ərazisində yaşayan ermənilərin də bu dildə yazıb yaratmasına səbəb olmuşdu. Erməni yazıcısı Abovyan İrəvanda yaşayan ermənilər barəsində qeyd edirdi. Türkcəni qadınlar və uşaqlar belə bilir. Buna görə də xalq içərisində məşhur və fitrətən şairlik istedadına malik olan adamların türkcə, yəni Azərbaycan dilində şeir yaratmaları çox təbii bir haldır. Hələ 17-ci əsrin ikinci yarısında İrəvanda olmuş fransız səyyahı Jean Chardin, Çuxursət Bəylərbəyliyini İrəvandakı iqamətgahında qonaq olarkən, ona üç hissəli bir tamaşa göstəriblər. Bu tamaşa Chardin'ə o qədər xoş təsir bağışlayır ki, onu Şərqin operası adlandırır. Səfəvilər dövlətinin qurucusu olan Şah İsmail, 1501-ci ildə İrəvan şəhərini fəth etdikdən sonra sərkərdəsi Rəvanqulu xana Zəngi çayının sahilində strateji əhəmiyyətli yerdə qala tikdirməyə həval etmişdi. Övliyə Çələbi də Səfəvilər dövlətinin başçısı Şah İsmailın qala salınması barədə Rəvanqulu xana göstəriş verməsindən, onun da 7 ilə qalanı tikdirərək adını Rəvan qoymasından yazır. Məşhur türk səyyah coğrafiyaşünası Övliyə Çələbi İrəvanı yaşayış məntəqəsi kimi 15-ci əsrin əvvəllərinə aid edir. Əmir Teymurun tacirlərindən Xacə xan Ləhicani adlı tacirin çox münbit Rəvan torpağına qədəm basmasından, öz ailə üzvləri ilə burada sakin olmasından bəhs edir. Uzunluğu 850 metr, eni 790 metr olan 7 hektar ərazini əhatə edən qala təqribən kvadrat formasında idi. Qalanın 3 qapısı var idi. Cənubda Təbriz qapısı, şimalda Şirvan, yaxud meydan qapısı və körpü qapısı. Osmanlı və Səfəvi imperiyalar arasında gedən uzun sürən müharibələr nəticəsində İrəvan qalası 14 dəfə əldən ələ keçmişdi. Hər dəfə də müəyyən dağıntılara məruz qalmış, sonradan yenidən bərpa edilmişdi. Strateji mövqədə yerləşən İrəvan qalasını ələ keçirmək Rusiya imperiyası üçün də böyük əhəmiyyət kəsb edirdi. Rus qoşunlarının 1804-cü və 1808-ci illərdə İrəvan qalasını ələ keçirmək cəhdləri baş tutmamışdı. 20 ildən artıq bir müddət ərzində Rus qoşunlarının aramsız hücumlarına tab gətirən İrəvan qalası yalnız 1827-ci il oktyabrın 1-də ermənilərin qala divarlarının keçid yerlərini Rus komandanlığına nişan verməsi nəticəsində süqut etmişdi. İrəvan qalasının alınması Sankt-Peterburqda bayram edilmiş və bu münasibətlə rəsmi keçid belə düzənlənmişdi. İrəvan qalasının alınmasındakı xidmətinə görə
General İvan Paskeviç, İmparator tərəfindən Qraf Erivanski tituluna da layiq görülmüşdü. Rus qoşunlarının İrəvan qalası üzərində hücumunu müşahidə edən rəssam Vladimir Maşkov, İrəvan qalasının hücumla alınması adlandırdığı rəsm əsəri hazırda İrəvan şəhərin tarix muzeyində saxlanılır. Digər Rus rəssamı və batalisti akademik Franz Rubo da İrəvan qalasının alınması mənzərəsini təsvir etmişdi. Rusiya İmperatoru 1. Nikolayın fərmanı ilə İrəvan qalasının alınması münasibəti ilə medallar da təsis edilmişdi. Onlardan biri 1827-ci ildə Təbrizdə, digəri isə 1829-cu ildə Sankt-Peterburqda basılmışdı. Medalların üzərində İrəvan qalasının alınması sözlərini, qalanın Çar Rusiyası tərəfindən işğal edilməsi təsvirini aydın şəkildə görmək mümkündür. 1828-ci ildə İranla bağlanmış sülh sazişi münasibəti ilə təsis olunmuş digər medalda isə qədim Azərbaycan şəhəri İrəvan bütün əvvəlki görünüşü, məscidləri, minarələri ilə təsvir olunmuşdu. ...1864-cü ildə İrəvan qalasının hərbi istehkam qalası kimi istifadəsinə son qoyulmuş və 1865-ci ildə qalanın ərazisinin bir hissəsini erməni taciri Nərses Tahiryan alaraq Konyak zavodu inşa etdirmişdi. Konyak zavodu və bugün İrəvanda Rusiya meydanı adı verilən meydan da tarixi İrəvan qalasının ərazisində yerləşir. Qala divarlarının bir hissəsi 2-ci Dünya müharibəsinin sonlarına qədər saxlanılmışdı. Hazırda isə möhtəşəm qaladan əsər əlamət qalmayıb. Şərqin nadir memarlıq incilərindən hesab edilən Sərdar Sarayı, yaxud Xan Sarayı, İrəvan Sərdarı Əmir Günah Xan Qacar tərəfindən ucaldılmış, 1760-1770-ci illərdə İrəvan Xanı Hüseyin Əli Xan tərəfindən yenidən təkmilləşdirilmişdi. 1791-ci ildə Hüseyin Əli Xanın oğlu Məhəmməd Xan sarayın güzgülü salonunu və yay köşkünü inşa etdirmişdi. Fransız səyyahlarından Jean Tavernier 1655-ci ildə, Jean Chardin isə 1673-cü ildə İrəvan şəhərində olarkən onun qrafik təsvirlərini çəkmişlər. 1817-ci ildə İrəvanda olmuş Alman əsirli hərbçi Moritz von Kotzebue Xan bağındakı yay köşkündən bəhs edərək yazır ki, köşkün ortasında fəvvarəli mərmər hovuz vardı və su şırnaqlarının üzərindən asılmış balaca zənglərin çıxardığı incə səslər xanın zövqünə oxşayırdı. İrəvan qalasının Rusiya qoşunları tərəfindən işğalından az sonra güzgülü salonda Rus zabitləri tərəfindən Aleksandr Gribayedovun Ağıldan Bəla əsəri tamaşaya qoyulmuşdu. 1837-ci ildə İmperator 1. Nikolay İrəvanda olmuş. Xan sarayında gecələmiş və xatirə olaraq yatdığı otağın divarına öz adını yazmışdı. Tarixi ədəbiyyatda İrəvan şəhərində 15-ə yaxın məscid haqqında məlumat verilir. Göy məscid, yaxud Hüseyin Əli Xan məscidi, Sərdar, yaxud Abbas Mirzə məscidi, Şah Abbas, Təpəbaşı, Zalxan, Sərtib Xan, Hacı Novruzəli bəy, Dəmir Bulaq, Hacı Cəfər bəy, Rəcəb Paşa, Məhəmməd Sərtib Xan, Hacı İnan məscidlərinin minarələri uzaqdan İrəvanın müsəlman şəhəri olmasını nişan verirdi. Fransız geoloqu və arxeoloqu, naturaçı Frédéric Dubois de Montpere 1839-cu ildə Paris'tə çap etdirdiyi Qafqaz ətrafına səyahət əsərində İrəvan qalasını və Göy məscidi ətraflı təsvir etmişdi. Thank you.
20-ci əsrin əvvəllərində İrəvanda indi ermənilərin Karanki Tağ adlandırdıqları vaxtı ilə yalnız azərbaycanlıların yaşadığı Dəmir Bulaq massivində 3 məscid mövcud olmuşdu. Bunlardan Hacı Novruzəli bəy və Hacı Cəfər bəy məscidləri 1930-cu illərdə İrəvan şəhərinin yeni baş planının həyata keçirilməsi məqsədi ilə Ermənistan SSR rəhbərliyi tərəfindən söktürülmüşdü. Gedər çayının üzərindəki körpünün yaxınlığında yerləşən Dəmir Bulaq məscidi isə 1988-ci ildə ermənilər tərəfindən yandırılmışdı. Tədqiqatçı Thomas Deval yazır ki, ermənilər 1990-cı ildə Bakıda azərbaycanlıların güya erməni kilsəsini uçurduqları barədə şayiə yaymış və bunu bəhanə eləyərək 3 gün ərzində Dəmir Bulaq məscidini yerlə yeksan etmişlər. Halbuki Bakıda mövcud olan yeganə erməni kilsəsi tarixi memarlıq abidəsi kimi dövlət tərəfindən bu gün də qorunub saxlanılır. 2014-cü ildə bir gecədə İrəvanda azərbaycanlılara məxsus Sərdar məscidinin ekranda gördüyünüz kiçik bir qalığı da dağıdılmışdı. İndi həmin ərazidə hündür mərtəbəli yaşayış kompleksi inşa edilmişdi. İrəvan şəhəri karvan yollarının kəsişməsində yerləşdiyi üçün burada çoxlu karvansaraylar və ticarət meydanları salınmışdı. 19-cu əsrin əvvəllərində İrəvanda 8 karvansaray və 851 ticarət köşkü mövcud olmuşdu. İvan Şopenin verdiyi məlumata görə şəhərin mərkəzi hissəsində böyük meydan yerləşirdi. Digər meydanlar Xanbağı, Zalxan, Hüseynəli xan, Fəhlə bazarı meydanı adlanırdı. İrəvanın adlı-sanlı sahibkarlarından Pənah xan Makinskinin imarətinin yerləşdiyi ərazi isə son vaxtlara dək Pənah xan meydanı adlanırdı. İrəvanda şərq memarlıq üslubunda 10 hamam, şəhər, Zalxan, Şeyxülislam, Mehdi bəy, Hacı bəyim, Təpəbaşı, Hacı Əli, Hacı Fətəli, Kərim bəy və Həsənəli hamamları mövcud olmuşdu. İrəvan şəhəri və onun ətrafında olan 1473 bağdan 772-si şəhərin içərisində idi. Sərdar bağı, Kankan, Kərpiçxana bağlarının şöhrəti İrəvandan çox-çox uzaqlarda yayılmışdı. Şəhərə Qırxbulaq yaylasından, Zəngi və Gedər çaylarından çəkilən suvarma kanalları sayəsində İrəvan bağlar diyarına çevrilmişdi. İrəvan torpaqlarından ildə 2-3 dəfə məhsul götürülürdü. İrəvan bağlarının bəzi məhsulları qurudulmuş şəkildə Avropaya ixrac edilirdi. Rus qoşunları tərəfindən işğal edilənədək İrəvan şəhərində təqribən 20 min nəfər yaşayırdı. İrəvan əhalisinin təqribən 5-də 1-ni təşkil edən ermənilər şəhər ətrafında məskunlaşmışdılar. Rusiya üçün yeni cənub ərazilərin ələ keçirilməsi məqsədi ilə Cənubi Qafqazda xristiyan əhalidən ibarət dayaq zonası yaratmaq zəruri idi. 1828-ci il Türkmənçay və 1829-cu il Ədirnə müqavilələrinə əsasən İran və Osmanlı ərazisində yaşayan ermənilərin kütləvi surətdə İrəvan, Naxçıvan, Qarabağ xanlıqlarının ərazilərinə köçürülməsi də bu ideyaya xidmət edirdi. Rus qoşunlarının komandanı İvan Paskeviç, İrandan köçürülən ermənilərin İrəvan şəhərinə istiqamətləndirilməsi üçün konkret tapşırıq vermişdi. Köçürülən ermənilərdən 377 ailə məhz İrəvan şəhərində yerləşdirilmişdi. Kütləvi köçürmələrə baxmayaraq, 1831-ci ildə İrəvan şəhərində yaşayan əhalinin etnik tərkibində üstünlük yenə də Azərbaycan türklərinə məxsus idi. Şəhərdə azərbaycanlılar 7331 nəfər, ermənilər 4484 nəfər, digər xalqlar 105 nəfər təşkil edirdi. Lakin
Sonraki dövrlerde Rusya İmperyası'nın Azerbaycanlara karşı yürüttüğü milli ayrı seçkilik siyasetinin neticesinde şehirde demografi vaziyet tedricen Ermenilerin hayrına değişti. İrəvanda Azərbaycanlara məxsus olmuş mədəni irs ermənilər tərəfindən bilərək də məhv edilmişdi. Hətta 1910 və 1912-ci illərdə İrəvandakı Sərdar Sarayının qorunub saxlanılması məsələsi Rusiya İmperator Arxeoloji Komissiyasının iclaslarında müzakirə edilmişdi. Komissiya qərar almışdı ki, məşhur şəhrşünas Nikolay Mar saraya yerində texniki baxış keçirsin. Mar Sərdar Sarayına keçirdiyi baxışın nəticəsi haqqında yazdığı rəydə qeyd etmişdir ki, sarayın dağılmasında həm zəlzələ, həm digər təbii proseslərlə yanaşı insan faktoru da, yəni ermənilərin fəaliyyəti də rol oynamışdı. Sənətşünaslıq doktoru Natalya Miklaşevskayanın yazdığına görə, 1914-cü ildə Sərdar Sarayı dağıldıqdan sonra Mirzə Qədim İrəvaninin sarayın divarlarına çəkdiyi portretlər Tiflisə aparılaraq Hərb Tarixi Müzeyinə təhvil verilmişdi. 1928-ci ildə Zalxan Məscidinin böyük zalı sökülərək onun yerində Yerevan Oteli inşa edilmişdi. Həmin otel hazırda Royal Tulip adlanır. Son vaxtlar İrəvanın Respublika meydanında aparılan arxeoloji qazıntılar zamanı Azərbaycanlara məxsus üzə çıxan yeraltı maddi irs nümunələri də Ermənistan rəsmilərini narahat etmişdi. Bu səbəbdən arxeoloji qazıntı yarımçıq saxlanılmış, üzəri çınqıl daşlarla örtülmüşdür. Müzik 1918-ci il mayın 29-da Azərbaycan Milli Şurası müxtəlif xarici təzdiqlərlə üzləşərək erməni dövlətinin paytaxtı olması üçün İrəvan şəhərini ermənilərə güzəşt eləməyə məcbur oldu. Bununla da Azərbaycan torpağında keçmiş İrəvan xanlığının ərazisində ilk erməni dövləti yaradıldı. Ermənilərin davamlı olaraq İrəvana köçürülüb məskunlaşdırılmasına baxmayaraq, 20-ci əsrin əvvəllərində şəhərdə təqribən 12.500 nəfər Azərbaycanlı yaşayırdı. 1920-ci ilin noyabrında Ermənistan SSR-ində yarım milyon Azərbaycanlıdan təqribən 10.000 nəfər qalmışdı. 1922-ci ildə İrəvan şəhərində cəmi 5.124 nəfər Azərbaycanlı qalmışdı. 1959-cu ildə İrəvanda cəmi 3.413 nəfər Azərbaycanlı yaşayırdı. 1988-ci ildə Ermənistan hökuməti Ermənistanın digər ərazilərindən və İrəvandan Azərbaycanları tamamilə deportasiya edərək onların etnik təmizlənməsini başa çatdırmışdı. Bugün qədim Azərbaycan yurdu olan İrəvan şəhərinin tarixi simasından əlamət qalmayıb. İrəvan qalası içərisindəki tarixi memarlıq abidələri ilə birlikdə məhv edilib. İrəvan şəhərindən Azərbaycanların maddi mədəniyyət izləri silinmiş, şəhərin Azərbaycanlı etnik kimliyi yox edilmiş, tarixin türk-müsəlman şəhəri həyata keçirilən vandalizm aktı nəticəsində monoetnik ermeni şəhərinə çevrilmişdi. Bu filmdə bir şəhər gördünüz. Azərbaycanlıların qurduğu bir şəhər. Məscidləri, bazarları, kervansaraları, bağları, sarayları, maddi mənəvi irsi ilə zəngin bir şərq şəhəri. Onu yox etmək mümkün deyil. Bu şəhəri unutmaq mümkün deyil. Çünki o, Azərbaycanın qədim mədəniyyət mərkəzlərindən biri olan İrəvan şəhəridir.